Mən elə bir insan et ki, lap aşağıda olanlara yol tapmağı bacarım. Həyatda nəyisə itirmək qorxusundan məni qoruyun yaradan. Mənə istədiyimi yox, mənə həqiqətən lazım olanı verin. Mənə kömək olun yaradan. Mənə kiçik addımların sənətini öyrədin. Rəqədə gəlmək üçün nə əziyyətlərə qatlandı, nə sifətlər gördük, nə üzlər, axır ki partladıq. Satıldıq, satmadıq, dərinlərdə bu atmadıq. Çətin günləri geridə qoyduq, atladıq. Qaldıra bilmədiyimiz yükü birinin boynuna atmadıq. Asla qara yaxmadıq, asla ara qatmadıq. Asla qabağa gedəni dala dartmadıq. Asla, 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 asla. Asla gedəni saxlamadım, tutmadım. Başım qarışıq ola bilər, amma kimi hara qoyduğumu unutmadım. Asla təslim olmadım, hər zaman ümid vardı. Vo, hər zaman mənim gözlərimdə yandı. Heç, heç, heç kimə güzəşdə getmirəm. Ürəyim kimə istəyir, getdinə. Pula görə insanlara zərərli məhsullar reklam etmirəm. Mən əfsanəm, yetinirəm, alim. Gözlər şahit, qulaqlar zamin. Sizdən olsaydı aslı bir metr qayıtmaz əsla. Human Rights Watchlar, hay bosslar, razı qalan dostlar. Fox News'da çıxar, abışda qədim kassa. Mitingdə göyə qalxan xaçlar, dinlə əlaqəsi yoxdur. Çirkin məhzəb, göyə sülh sevər məktəb. Nədir burada mahiyyət və mətləb? Niyə Xocalı 20 yanvaranın günü üssən profil? Ukrayna məsələsində çevrilib olur insan haqlara üzrə profil. Dində, amasın, vurda, daxil. Əsəbə rol nəzi, gedəndə güzəşdə. Düşün hər gedişdə, bu işdə çox asla bilinməz əsla. Dönülməz əsla, bilinməz əsla. Görünməz əsla, deyilməz əsla. Dönülməz əsla, bilinməz əsla. Görünməz.